Bilmirəm niyə də dilimdə kənardaydım, özümdə heç yox edəm, başım xadır. Zəng elədilər ki, təzədən gəlirlər, yığılışırlar orada, Sümtəpənin dörd yolu deyilən yer var. Yığılışırlar, çox duman ki, çəkəcəklər. Mən də elə sənə bir ki, başqa jurnalist kolleqaları da zəng elədim ki, bəs, deyəsən, yanında söküntü olacaq, mən də qeydirəm alın. Getdim, yəni üstümdə kamera yox idi, fotoaparatla. Ona görə özümdə smartfon var, onunla fikirləşdim, çəkəcəm. Getdim, elə hadisə yerinə çatanda gördüm ki, yollar bağlıdırlar. Mən sadəcə ara yollarla getdim. Özüm də orada yaşadığıma görə ara yolları da tanıyıram. Ara yollarına düz getdim, söküntünün üstünə çıxdım. Düşdüm orada maşından. Gördüm, polislərdir. Polislər mani olmadı. Keçdim, qabaqda neft şirkətinin işçiləri çox belə. Döyürdülər, pis döyürdülər. Qabağımda bir cavan oğlan vardı. Özdə əlində daş var, daşı daşla vurur belə başına başına. Mən də bunu çəkirdim belə. Cumdular üstümə aparat aldılar, bu şey, smartfonumu aldılar. Aldılar, mən buna etiraz edirdim, qaytarım mən. Ona söylədilər, mən söylədim. Sonra düşdülər üstümə. Daha 20 nəfər bəlkə də, futbol topu kimi də. Hamı, kim gəlirdi, vururdu. Daha ondan sonra ağlım başımda olmuyor, kim nə qədər vurub, nə. Ancaq indi tövb bədənim ağrır, tövb. Xüsusilə də dün axşam halım çox pis idi. İndi iğnələr vururlar, biraz yəni halım yaxşılaşır. Biz göz nahiyyəsində, gözlü bizdə. Gözdə elə ağrı hiss eləmirəm, məsəs ağrı iki alaqdan ağrıyır. Görürsünüz yoxsa? Bunu görmürəm işlə. Bəndə bu gözünə, bu da tor görürüm. Ama belə iki alaqdan dağılır da. Üstə iğnənin təsir qurtardı, dərhal halım istəşir, yəni nəfəsim çatmır. Nəfəs alıram, sadəcə doymuram nəfəsdən, bax, belə.